Soyuq havada xəstələnməmək üçün yediyiniz və içdiyiniz qidalara da diqqət etməlisiniz. İsti geyimlə yanaşı orqanizmin soyuğa qarşı müqavimətini artırmaq lazımdır. Əks halda daha tez xəstələ bilərsiniz. Axşam az qış aylarında istehlak edilməli olan qidaları təqdim edir. Qara istiot balqabaq, şirin kartof, yer kökü, kələm kök kimi tərəvəzlər, darçın, zəncəfil, acı, biber, sarı kök çökə bunlardan başqa. Ət və yağlı qidaların yeyilməsi sağlamlıq baxımından tövsiyə olunur. Səhər yeməyində bəkməz yemək isə immunitetinizi gücləndirəcəkdir.